Villasının görünməməsi üçün liseyin pəncərələrini hördürən icra başçısından daha bir addım. Bugün ölkə gündəmini zəbt edən Tərtərin icra başçısı Müstəqim Məmmədovun yaşadığı evin əvvəllər Yeni Azərbaycan Partiyasının yerli təşkilatının qərargahı olması xəbəridir. Qeyd edək ki, bina 90-cı illərdə tikilib və 98-ci ilə qədər orada əmanət bankı yerləşib. Daha sonra bina Yeni Azərbaycan Partiyasının yerli təşkilatına verilib. 2016-cı ildə isə təşkilat yeni qərargaha köçüb və bundan sonra Müstəqim Məmmədov binanı özəlləşdirərək özünə ev edib. Binada o yenidən qurma işləri aparıb və bir mərtəbədə artırıb və həmin vaxtdan icra başçısı özəl mülkiyyətə çevirdiyi həmin villada yaşamağa başlayıb. Qeyd edək ki, sözü gedən ev Tərtərin mərkəzi ərazilərindən hesab edilən Nərmanov küçəsində yerləşir. İcra başçısı evin kənarında dayanmaq qadağandır nişanı da quraşdırıb. Həmin ərazidə maşını saxlayan sürücü dərhal yol polisi tərəfindən cərimələnir. Dünən isə məlumat vermişdik ki, icra başçısı evin yaxınlığında yerləşən Tərtər peşə liseyinin pəncərələrini hördürüb. Müstəqim Məmmədov bu addımı evinin görünməməsi üçün atıb. Hazırda liseydə Kəlbəcərdən olan məcburi köçkünlər məskunlaşıb. Məsələyə münasibət bildirən Tərtərin icra başçısı isə belə bir hadisənin baş vermədiyini bildirib. Bu arada qeyd edək ki, mediada bugün yayılan xəbəri bir xəbər kanalı olaraq da martın 17-sində araşdırıb ilk olaraq paylaşmışdıq. Həmin dövrdə Tərtər rayon icra hakimiyyəti ilə əlaqə saxlayıb, xəbərə münasibəti öyrənmək istəsək də bu barədə danışmaq istəməmişdilər. Xatırladaq ki, kanalımızda dəfələrlə icra hakimiyyətinin obyektləri, mülkiyyəri barədə məlumatlar paylaşılıb.